Salamun aleykum. Bu mövzuda biz ibadətdə diqqət yaradan səbəb barəsində danışacaq qısaca. Necə eləyək ibadətə diqqətimiz olsun? Necə eləyək aləmlərin Rəbbinə ibadət eləyərkən diqqətimiz ondan başqasına yönəlsin? Biz bunun üçün bilməliyik ki, İbadətdə diqqəti yaradan səbəb məhəbbətdir. O şeylərə ki, diqqətimiz var, o şeylərə məhəbbətimiz olduğu üçün diqqətliyik. Əgər aləmlərin Rəbbinə ibadət etdiyi məbuda insan məhəbbəti olarsa, ona aşiq olarsa, ona ibadətdə də, ona xidmətdə də diqqətli olacaq. Allah bizləri ibadətdə diqqət edənlərdən qərar verir.